Bu çoxdan bilinmiş məşhur sınaqdı. Qəlb döyünsə ziyan toxunacaqdı. Gözüm xəbər verir, bax səyriyərək, görəsən başıma nələr gələcək. Şanlı zəfərimizi bizə bəxş edən Prezident Cənab İlham Əliyev 5 yanvar 2021-ci il tarixli sərəncamına əsasən Azərbaycan Respublikasında 2021-ci ilin Nizami Gəncəviliyi elan etmişdir. Azərbaycanın dünyaya doğan əqil günəşi Nizami Gəncəvi Azərbaycan və dünya mədəniyyətinə xəzinələr bəxş etmiş, Tanrı qatının 9-unda özünə taxt qurulmuş ulu şair. Nizami yaradıcılığı doğrudan da bir xəzinədir. Elif sonunda Nizami yaradıcılığına həsr olmuş ilk səhnəmizi həyəcanla təqdim edirik. Nizami Gəncəvinin İskəndərnamə poemasından İskəndərlə Nüşabənin görüşü səhnəsi rollarını ifa edirlər. Zamıq rayon Heydər Əliyev mərkəzində fəaliyyət göstərən Könüllü Teatrın üzvləri İskəndər rolunda Zamıq rayon Qarabağlar kənd tam orta məktəbinin 9-cu sinif şagirdi Xəlilzadə Emin, Nüşabə rolunda Samux rayon Yuxarı Ağası Bəyli kənd tam orta məktəbin 11-ci sinif şagirdi Lalə, Sərkərdə Samux rayon Qariyeri qəsəbə bir sayılı məktəb liseyin 6-cı sinif şagirdi Nihat, Saray gözəli Samux rayon İnstitut qəsəbə tam orta məktəbin 6-cı sinif şagirdi Fatimə. Bu şən ölkə kimindir, kimin? Kim burada padşahlıq edir, söyləyin. Gördüyün bu var, bu yatır, bu gözəl torpaqlar bir qadınındır. Qadındır, eşəklərin rəkli qoçar, dəniz incisindən təmiz və parlar. Tayı yox, şurda, adda və sanda, rəiyyət becərir çətin zamanda. Çulaqsız qadındır, ancaq tacı var. Bir əskər üzünü görməz bu sərdar. Hesabsız qəhrəman qulamları var. Pərdə arxasında keçirir həyat, doğma ölkəsinə verir qol qanar, möhtəşəm, şəhanə bir saray var. Bir müsaz 62 şahlara yarar, bilurdan taxtı var, gölə vurur var. Üstünə xallarla tökmüşdür daşqaş, oturur o bilur taxta hər səhər. Uca tanrısını hər gün yad edər, gecəni, gündüzü keçirir belə, gündüzü belədir, gecəsi elə. Nə gündüz əl çəkir can bəsləməkdən, nə gecə tanrıya səcdə etməkdən. Vardır qapısında çox xidmətlər, özünün işinin qeydini çəkər. Rum tacidarının şən dərgahından ölkəmiz alıbdır şənlikdən nişan. Ağıllı bir elçi gəlmişdir bizə, Rum şahından xəbər gətirmişdir. Ey cəsin padişah, eşq olsun sənə. Elçili edirsən özün özünə, bu başqa şahane uca sayənlə bir elçi deyilsən. Hökum verənsən, göndərilmiş deyil, səndir dərəsən. Söz açma İskəndər qılıncından sən, özünə çarə tap, İskəndər sənsən. Məni çağırırkən torba düşdün, gözünü yaxşı aç, çiysən, bir düşün. Taliyin gətirmiş səni butaqda, eşq olsun dövlətin düşünən vaxta. Yoxsa İskəndər sandın kimsəsiz, özünə elçilik edən bir aciz, uca dərgahına sığmaz ikidlər, özümüz zəhmətlə elçilik edər. Aslanı gizlətmə qurt dərsində, elçidə olurmu belə cəsarət, hüzurda göstərsin bu qədər hiddət? Nə qarşımızda boyun eğsən, bizimlə həkimlə edirsən raftar, belə raftar ancaq patişahda olar. Var bundan çox nişanlar. Hələ, bundan üçün əsrar gələcək ələ. Bir tülkü aslandan gətirməz xəbər, gözündə olsam da cəsur qəhrəman, İskəndər deyirəm, elçiyəm ondan.
Xəbəri göndərmiş böyüklər belə, hökmünü dəyişmək yarar mı söylə? Yersizdir bu qədər çarpışıb durmaq. Günəşə palçıqdan vurursan subah. Ver, baxsın, əlində tut, diqqətlə bax. Bu surət, bu sima, kimindir, kimin? Qara bulut kimi gürləsəm kinlə, qılınç tüstüsündən yanar su belə. Aslanlar buduna basaram mən da, nəhənglər yalından yaxaram çıraq. Erkək tinətliyəm olsam da qadın, hər işi bəllidir mənə dünyanın. Mən də bir aslanam, düşünsən bir az, aslanın erkəyi dişisi olmaz. Ey böyük hökmran, yeyin zərdalıq quşlardan. Düzmüsən süfrəmə almaz, yaqutdur. Daş qaş yeyilərmi, bu nə deməkdir? Daşı da yeyərmi ağıllı insan? Bu rəngi təbiət həzm etməz inan. Daşın ki boğaza yol yox daha, faydasız yaramaz belə daş üçün dünyada vuruşma, çarpışma nə üçün? İndi ki yeməyə yaramaz bu daş, dünyada onunla ucalar mı var? Hər kim ki bu daşdan doyunca aldı, yemədi, daş yeni yerində qaldı. Deyilsənsə daşı pərəstiş edən, daşını yüngül et, yerində qalsın. Ey xanımlar, xanımı qadın, qüvvətdə erkəkdən ucadır adım. Doğru söylədin ki, sən belə cövhərlə, hər sərraf ancaq bir daş alar ələ. O zaman dəyərdir olardı sözün, öncə bu daşqaşdan qaçardın özün. Tacında cavahir parlar, doğrudur. Patişaklar tacında cavahir olur. Sənin bu xonçandaşı daşqaş daşı, bu damla, bu töhmə kimə yaraşır? Sözlərin yeridir, doğrudur məncə. Eşq olsun bu fikri sağlam qadına, mərdliyin yolunu göstərir mənə.